Mərkəzi Seçki Komissiyasının bu ana olan ilkin nəticələrini, yəni exit poll nəticələrini izlədik. Amma qeyd edeyim ki, bu Mərkəzi Seçki Komissiyasının nəticələri deyil, xarici müşahidəçilərin, beynəlxalq müşahidəçilərin ilkin exit poll nəticələri idi. Və xüsus olaraq qeyd eləmək lazımdır ki, mütləq qeyd eləməliyəm ki, ölkəmizdə növbədən kənar parlament seçkilərini 3 beynəlxalq exit poll təşkilatının müşahidəçiləri izləyirdi və onların da ilkin nəticələrini elə birbaşa bağlantıda izlədiniz. Biz isə Space Xəbərin yayımına davam edirik. Əməkdaşlarımız həm paytaxtda, həm də bölgələrdə seçki prosesini yaxından izləyiblər. Əməkdaşlarımızın olduğu bir sıra dairə və məntəqələrdə keçirilən səsvermə prosesini sizə təqdim edirik. Səhər saat 08:00-dan etibarən 9 aylı Binəqədi ikinci seçki dairəsində seçki fəallığı müşahidə olunur. Seçkilərimiz gəlir, öz istədikləri namizədə səs verirlər. Hal-hazırda web kameralarından müşahidə edirik, məntəqə sədrlərindən əlaqə saxlayırıq mütəmadi olaraq. Hal-hazırda 34-də, 13-də, 17-də məntəqələrimizdə aktivlik daha çox müşahidə olunur. 10 aylı Binəqədi seçki dairəsi üzrə 43 seçki məntəqəsi var. 43 məntəqə üzrə 52.496 seçki qeydiyyatı alınıb. Bütün seçicilərə demokratik bir şərait yaradılıb, seçicilərin məntəqələrə daxil olmaları, çıxmaları üçün heç bir maniyə yoxdur. Aktivlik qənaətbəxş hesab etmək olar. Deməli, daşınan qutu ilə bağlı heç bir müraciət olunmamışdı. Beynəlxalq müşahidəçilər səhər saatlarında biz prosesi başladan zaman bizim məntəqədə idilər. Onlar da prosesin necə şəffaf şəkildə deməli qutuların kilidlənməsidir, bülletenlərin sayılmasıdır və qeydiyyatdan çıxma vərəqlərinin ləğv olunmasıdır. Deməli vəzifə bölgüsü, yəni bütün prosesdə iştirak elədilər. Artıq 3 saata yaxındır ki, seçki prosesini paytaxt Bakıdakı dairə və məntəqələrdə izləyirik. Hazırda biz 10 saylı Binəqədi 3-cü seçki dairəsi üzrə 5 saylı seçki məntəqəsindəyik. Burada da seçki fəallığı müşahidə olunur. Hazırda demək olar ki, seçicilərin əksəriyyəti məntəqə gələrək öz səsvermə hüquqlarından istifadə edilir, elə biz də bunu müşahidə edirik. Seçki prosesi haqqında bu məntəqə üzrə daha ətraflı məntəqənin sədrindən məlumat əldə edəcək. Seçici fəallığı müşahidə olunur və xeyli nəfər səs vermədə iştirak edib. Daşınan qutu ilə səs vermə hüququndan istifadə edən yoxdur. İlk dəfə səs verən seçicilərimiz var. 48 saylı birinci seçki dairəsinin ərazisində 38 məntəqə fəaliyyət göstərir. Seçicilərin sayı 50.351 nəfərdir. 6 namizəd, yəni bu seçkiyə qatılıb, 3-ü siyasi partiyalardandır, 2 nəfər namizədimiz öz təşəbbüsü ilə irəli sürüb namizədliklərinin təsdiq olunub, onlardan 2 nəfəri qadındır. 49 saylı Abşeron ikinci seçki dairəsində də seçki fəallığı müşahidə edilir. Dairə üzrə məntəqələrdən heç bir şikayət daxil olmayıb. Hal-hazırda seçici fəallığı məntəqələrdə gedir. Əsas 2, 16, 19, 20, 23, 27 saylı məntəqələrdə fəallıq daha yüksəkdir. 37 saylı Qaradağ seçki dairəsi üzrə də səs vermək üçün hər cür lazımi şərait yaradılıb. Seçicilər səhər saatlarından məntəqələrə üz tutaraq öz səs vermə hüquqlarından istifadə edirlər. Bizlərimiz aktiv fəaliyyətdə seçkilərdə iştirak edirlər. 37 saylı Qaradağ seçki dairəsinin ərazisində 40 daimi, 10 müvəqqəti, 5 gün qalmış məntəqələr yaradılıb ki, onların da bütün seçiciləri bugün seçkidə fəal iştirak edirlər. Məntəqəmizin ərazisində olan seçki məntəqələrinin hər birində vətəndaşların səs verməsi üçün lazımı bütün şərait yaradılmışdır. Ərazidə məntəqələrimiz 27 saylı məntəqələrimizdə seçicilərin fəallığı digər məntəqələrə nisbətən daha yüksəkdir. Ərazimizdə gənc seçicilərimizin, eləcə də yaşlı seçicilərimizin hər birisi xüsusi nəzarətə götürərək seçkilərdə iştirak etməsi tərəfimizdən təmin olunur. 11 saylı Binəqədi Qaradağ seçki dairəsində də səhər saatlarından seçki fəallığı müşahidə edilir. Dairə üzrə bütün məntəqələrdə səs vermək üçün zəruri olan bütün şərait yaradılıb. Seçkilər səhər tezdən saat 8-də açılmış. Bütün məntəqələrdə hal-hazıra qədər seçki fəallığı səhər tezdən və günün müxtəlif vaxtlarında seçki fəallığı hiss olunmuşdur və hal-hazıra qədər bizim dairənin ərazisində olan seçicilərin, yəni 56.812
nəfər bizim dairənin arasında seçici vardır. O seçicilərdən 35%-dən yuxarı hal-hazıra qədər məntəqələrdə səs verib. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.